üçün həbs edirsiniz? Saxlayırsınız? Aç soyad, aç soyad, aç soyad. Orxan Məmmədli. Orada sifatını tanımadım ama. Mən başını tanıdığım bir qadın və polis mənə təzik göstərdi və mən onu çəkdim. Polislər mənə təzik göstərdi. Orada qadınlar, öyrədilmiş qadınlar mənə döydülər. Üst başıma baxın. Tamam, sarı jiletli pres kartım var üstümdə. Pres jileti var. Buna baxmayaraq bizə təziklər oldu. Tamam, onun üçün istəyirəm mən. Antiverin əməkdaşı Nurlan Cəfərini oğurlayaraq apardılar. Telefonu sındırılıb. Stabilizator sındırılıb. Gördüyünüz bu qadınlar provokatorlardı. Parmağımı necə sıxıblarsa, indi də parmağım əldən getdi. Dur, telefon var, başqa.